Salam aleykum, dəyərli dostlar, dəyərli izləyicilər. Binə qəsəbəsində öz qonşuluğunda Qardaşxan küçəsinə yaxın Şəhid Elmaz Hacıyev küçəsində dostlar, sizlərə çox gözəl 3 otaqlı, hər bir şəraiti, hər bir kommunalı, içində də hər bir şey qalan dostlar, çox gözəl 3 otaqlı 52 minə həyət evimizin çəkilişindəyik. Dostlar, həyətinə bir dənə maşın girir. Rahat bir formada bir dənə maşın girir. İkinci maşın girmir. Kombisi var dostlar. Evə mən özünüz bir qiymət verin. Və rahat bir yerindən 2000 kombi aspirator zat hamısı bir yerdə tutur. Kondisioner var. Bu dəqiqədə bir 2000 kondisioner. Su bakı var. Bunları quraşdırmaq zad elə hamısı bir yerdə bir 1000 manat tutur. Dostlar, bunları saydıq filtrinə qədər hər bir şey. Qaz sayğacı, işıq sayğacı, suyu, hər bir şəraiti var dostlar. Yerdə 5 daşın üstündədirmi? Bəli. Podval qapısı var? Bəli. Daxil oluruq evimizin içinə inşallah. Buyurun dostlar. Evimizin qiyməti 52 minə deyilir. Real alıcıya endirim olunacaq. 051 452 60 nömrəsinə zəng eləyə bilərsiniz. Yer istipoldur. Bax gördüyünüz bu yer istipoldur dəyərli dostlar. Deməli, inşallah buradan daxil olaq sanitar qovşağını göstərən izləyicilərimiz üçün gördüyünüz kimi dəyərli dostlar, moydadığına qədər hamısı tam gözəl bir şəkildə aksesuarlar yığılıbdır. Qəşəng bir formadadır, səliqəlidir. Koridoru genişdir, dolab qoya bilərsiniz, şkaf qoya bilərsiniz, hər bir şey yığışdıra bilərsiniz. Evimizin zalına girdikdə dəyərli dostlar, dəyərli izləyicilər, gördüyünüz kimi çox mükəmməl, qəşəng evimizin zalı var. Zal studiya mətbəxdir. Mətbəx mebeli qalır evin içində. 4000 elə tək bu quxuna mebeli, bax bu mətbəx mebeli yığılmalı tək 4000 manat pul veribdir. Yəni mən qiymət işlətmirəm dostlar. Sadəcə olaraq ev sahibinin dediyi qiyməti mən sizə çatdırıram. Və bu hissəni aboyu yoxdur deyərsiniz. Aboyuna kimi də alıbdır, öz yaşadığı evdir, aboyunu da vuracaq, təhvil verəcək. Və eləcə də kondisioneri də qalır. Dostlar, gəlin bura yataq otağına. Evimizin yataq otağı, dostlar. Mebellər hamısı qalır. Yiyib yenidir, köçəndə alıblar. Gördüyünüz kimi mebelləri qalır. Ev çox səliqəlidir, şəraitli bir evdir. Qəşəng tifar aboyları var bu hissəsində. Çox gözəldir. Geniş iri yataq otaqlarıdır. Zal studiya mətbəxi də çox böyükdür. Və burada bizim bir uşaq otağımızda. Dostlar, burada da şkafımız var, bu da qalır. Qiymət 52 min. Belə bir fürsəti əldən qaçırmayın. 3 otaq, 2 otağın qiymətinə gəl al, halal xoşun olsun inşallah. 051 452 60 nömrəsi.